Ermənistanın baş naziri Nikol Paşinyanın yoldaşı Anna Akopyan yenidən dünya gündəmini zəbt edib. Belə ki, o 44 günlük müharibədə həlak olan erməni əsgərlərinin analarını bir araya toplayaraq onlar üçün məclis təşkil edib. Onun bu addımı Ermənistanda böyük qalmaqala səbəb olub. Akopyanın təşkil etdiyi məclisdən çəkilən görüntülər sosial şəbəkələrdə yayımlanıb. Erməni ictimaiyyəti tərəfindən 2-ci Qarabağ müharibəsində rüsvayçı məğlubiyyətin günahkarlarından biri olaraq görülən Nikol Paşinyanın yoldaşının təşkil etdiyi mərasimdə övladını itirən analar ehtimal olunduğu kimi sükut və təmkinlə iştirak etməyiblər. Əksinə, onlar məclisdə qol qaldırıb oynamağı üstün tutublar. Ölən erməni hərbiçilərinin valideynlərinin rəqsi sosial şəbəkənin erməni segmentində birmənalı qarşılanmayıb.